Demək olar ki, paşda ağlım kəsəndən, yəni mən sürücü işləyirəm. İlham Məmmədov öz dili ilə desək, illərin sürücüsüdür. Deyir, xüsusən son zamanlar daha tez-tez yanacaq doldurma məntəqələrində aldadıldığını hiss eləyir. Çox aldanmışam. Elə olub ki, hətta qavdan da getmişəm. Qavdan getmişəm, 5 lira vəzinə getmişəm kilometrajı. 4 litrdən gedir. Sual vermişəm ki, niyə belədir ki bu? Deyir, hava istidir, kanister şişir, o çökür və yaxud nə? Biləmirəm, yəni bu nə vaxta kimi belə davam edəcək? Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov isə deyir ki, elə təkcə onun rəhbərlik etdiyi birliyə İlham Məmmədov kimi şikayətçi olan onlarla sürücü müraciət eləyir. Dediyinə görə, şikayətlər yanacağın keyfiyyəti və kəmiyyəti ilə bağlıdır. Birlik sədri də iddia eləyir ki, əksər yanacaq doldurma məntəqələri müştəriləri aldadır. Maşınlara alınan pulun dəyərindən az yanacaq vurulur. Sonuncu şikayətimizin Lukoil yanacaq doldurma məntəqəsindəndir. Məlum olub ki, avtomobilin çəni 55 litr tutduğu halda ondan 55 litrin yox, 64 litrin pulunu alırlar. Bizə məlumatlar gəlir ki, yanacaq dolduran cihazların içərisində bir xüsusi vint var. Ona öz aralarında çörək vinti deyirlər. Onu dövlət orqanları yoxlayıb plombalayır və lazım olsa o vinti sağa-sola vurmaqla yanacağı artıq və əksik vurmaq olur. Və bizə gələn məlumatlar arasında var ki, uzun boruların içərisində qalan benzin sonra geri çəkilir. Yəni, o artıq sayğacdan keçir, sonra geri çəkilir. Və bununla da istehlakçı aldanır. Eyyub Hüseynov deyir ki, müştərinin aldanmaması üçün bir yolda menzurka adı ilə tanınan nümunəvi ölçü qablarından istifadə etməkdir. Mayenin həcmini ölçmək üçün istifadə olunan bu qabların hər bir yanacaq doldurma məntəqəsində olması vacib tələblərdən biridir. Amma Eyyub Hüseynov iddia eləyir ki, mütləq olmasına baxmayaraq bu ölçü qabları heç də bütün məntəqələrdə yoxdur ya da bilərəkdən gözdən uzaq yerə qoyulur. Eyyub Hüseynov deyir ki, əgər müştəri düşünürsə ki, yanacaq doldurma aparatı onun maşınına 5 litr göstərib, əslində isə 4 litr yanacaq vurub, o həmin ölçü qabını tələb edib, həmin aparatla ora aparat 5 litr göstərənədək benzin vurulmasını tələb etməlidir. Əgər aparatın göstəricisi ilə ölçü qabının göstəricisi üst-üstə düşməzsə, onda müştəri yanacaq vuran aparatın düzgün işləmədiyini sübut etmiş olur. Lukoil Azərbaycan şirkətinin özünü Rafət kimi təqdim edən nümayəndəsi isə Azadlıq Radiosuna deyib ki, müştərilərin aldadılması ilə bağlı iddialar əsassızdır. O da müştərinin ölçü cihazı tələb etməli olduğunu bildirir. Bütün yanacaq doldurma məntəqələrində ölçü qabları var, götürüb yoxlaya bilərlər hər bir kəs. Azadlıq Radiosu İqtisadiyyat Nazirliyinə də müraciət edib və dövlətin benzin fırıldağı iddiaları ilə bağlı nə tədbir gördüyünü soruşub. Nazirliyin rəsmisi bildirib ki, bu işlə standartlaşdırma, metrologiya və patent üzrə dövlət komitəsi məşğul olurdu. Amma bu qurum bu ilin aprelində ləğv olunub və hazırda onun səlahiyyətlərini ləğv etmə komissiyası həyata keçirir. Bu komissiya ilə əlaqə yaratmaq cəhdlərimiz isə baş tutmadı. Ləğv olunan komitənin yerində anti-inhisar və istehlak bazarına nəzarət dövlət agentliyi yaradılıb. Sürücü İlham Məmmədov ümidlidir. Ümid eləyir ki, yeni qurumun fəaliyyətə başlaması ilə vəziyyət dəyişəcək, daha yanacaq doldurma məntəqələrində aldadılmayacaq.